Allahın salam olsun sizlərə dəyərli izləyicilərim. Birinci bunu deyim. 10.000 endirim. Nədir bu 10.000 endirim? Bu otağı görənlər, birinci özüm deyim ki, Kərbalay bu otaqdan başlayaq. Bu otağı görənlər bilir ki, dəyərli izləyicilərim. Bu ev birinci 130.000-dən satışda olub. Sonra sahibi endirim eləyib. İndi yığıb ki, Kərbalay pul lazımdır. Xahiş edirəm, yəni qiymətini salaq. Elə bu evi çəkəndən cəmi 2 nəfər baxıb bu evə. İkisi də bəyənib. Yəni evə girib evdən çıxmaq istəməyib də o dərəcədə. Burada pul çatışmamazlığı üzündən, birində ipotek alınmadı, birində də pul çatışmamazlığı üzündən yəni qaldı. Bura mənzilimizin qonaq otağıdır, full əşyalıdır mənzilimiz. Full əşyalı satır, əşyalar təzədir, full da təmirdir. Yerdə parketdir qardaşım. Mənzilimizdə 2 kondisioner var. Canım silsin, 2 balkonu var. Çox qəşəng evdir, 3 otaq, qanuni 3 otaq. Qanuni 3 otaq, 78 kvadrat. Bura koridor hissəmizdir qardaşım. Qonaq otağını çəkdin və keç zəhmət olmasa oranı da göstər. Bu kondisionerdə bir dənə yataq otağındadır, bir dənə də qonaq otağındadır. Full əşyalı, baş fanerinə kimi hamısı mənzilimizdə qalır. Bu da Kərbalaycan. Üçüncü bir otağımızdır. Özə mənzilimizdə bir nə qədər şkaf var? 1, 2, 3, 4, 5. Mənzildə 6-7 dənə şkaf var. Yığ, analar, bacılar, o 5'lər var ya, artıq 5'lər. Yığın, özə həyəti də qəşəng həyəti var. Düz 3 nömrəli məktəb var. Çıxdım buradan, bax, deyək ana, bax, məktəbdir, görsən. Düz 3 nömrəli məktəb, həyəti. Bir balkonu, həyəti açılır. Bir balkonu da prospektdə açılır. Bura xunaya giriş koridorumuzu. Burada hamam, sanuzelidir. Burada mətbəx hissəmizi, mətbəx hissəsində göstər Kərbalay. Yəni, hər bir şey içində qalır. Bu da belə açılıb, ikinci bir balkon. Bu da prospektə baxan hissə. 10.000 endirim dedim, qardaşım, nədir 10.000 endirim? Yəni, dəyərindən, əvvəl bu evin satışı olub 130.000 manat. İndi hal-hazırda sahibinə pul lazımdır. Full əşyalı, kupçalı, 78 kvadrat, qanuni 3 otaq, Leningraski proyekt, daş bina, mərtəbədə bu proyektin ən gözəl mərtəbəsi, ikinci mərtəbə. Cəmi cümlətanı 120.000 manat. Allah alana da xeyir versin, satana da xeyir versin. 114 əmlak olaraq hər bir vətəndaşımızın xidmətindəyik. Allahın amanında olun.